Salam, hörmətli Zəngəzur TV izləyiciləri. Bugün bizim Abidə verilişinin çəkiliş komandası və mən Şəhid Nəbiyev Elmağın anası Çiçəyana vətənimizin gözəl göşələrindən biri olan Zaqatala rayonundayıq. Zaqatala rayonunun Qımır kəndində şəhidimiz Turan Məhərrəmovun evinə yığışmışıq, ocağına yığışmışıq. 44 günlük müharibədə başda Ali Başkomandanımız İlham Əliyev olmaqla rəşadətli ordumuz düşmənə 30 illik həsrətində olduğumuz torpaqları 44 gündə azad edib qələbə çaldığına görə bizim mənfur düşmənlərimiz ermənilər bizim bu qələbəmizi həzm edə bilmirlər və həzm edə bilmədikləri üçün də tez-tez Azərbaycan-Ermənistan sərhəddində təxribatlar yaradılar və bu təxribatların nəticəsində də evində, ocağında qonaq olduğumuz Turan Məhərrəmov qəhrəmancasına şəhid olmuşdur. Sentyabr ayının 12-sindən 13-ünə keçən gecə. Hər bir şəhid haqqında gələcəkdə dastanlar, romanlar yazılacaq. Hər bir şəhidin keçdiyi həyat yolu gələcəkdə bütün gələcək nəsillərə örnək olacaq. Və biz bu günləri Turanın sevən insanların qonağıyıq. Onlar öz xatirələrini Turan barəsində yadda qalan xoş təəssüratlarını bizimlə bölüşəcəklər. Onu da qeyd edeyim ki, Turan üç bacının bir qardaşı olub. Həm də Turan 44 günlük müharibənin odun alovundan keçmiş bir qəhrəman olub. Öz döyüşçü dostları arasında pələng ləqəbini daşıyıb. Mən istərdim ki, burada olan qonaqlarımızı sizə təqdim edeyim. Salamlayıram ilk öncə hamını. Turanın anası, Ənisə ana, Tərlan ata, vətənpərvər şairimiz, öz vətənpərvər şeirləri ilə, mahnıları ilə tanınmış şair, publisist Nəsibə xanım İsrafil qızı, Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin Zaqatala Şöbəsinin nümayəndəsi Elçin müəllim buradadır. Şəhidimizin bacıları və həyat yoldaşı bugün bizimlədir. Mən ilk qohumları da buradadır. Mən istərdim ki, ilk öncə sualı şəhidimizin anasına verim. Oğlunuzu necə xatırlayırsınız? Uşaqlığı necə olub? Başqa uşaqlarınızdan necə fərqlənib? Hansı xüsusiyyətlərini görə fərqlənib? Sizə hamınıza təşəkkür edirəm balamı. Adını alıb gəldiyiniz üçün hamınıza. Allah bütün şəhidlər yeri cənnət olsun. İçində də mənim balam. Mənim balam elə qəhrəman idi, elə uşaqlığından elə seçilirdi. Danışdıqca bitməz onun elədikləri, gözəli, getdikləri, yaxşılıqları, hər cəhətdə o seçilirdi. Bacılarına, özümüzə, elədiyi hərəkətlərindən hər tərəfi seçilirdi o. O bitmir. Elə oğul böyütdük, onun vətin üçün böyütdüm. Üçündə getdi. İstəyirəm, indən sonra da mənim balamı unutmasınlar. Balamın öyle bütün videolarında bəlkə də baxıbsızı görürsünüz. Deyir ki, döyüş vəziyyət çəkənləri, şəhidləri, qaziləri unutmasınlar. İndi mənim balam da şəhid oldu. İndi ardım odur. Elə mənim balamı da unutmasınlar. Bütün zəhməti çəkənləri, buraya əziyyət çəkib gələnlərin hamısına da minnətdarım. Mənim balam elə oğlu idi ki, onu heç vaxtı elədikləri qəhrəmanlıqlarını, onun iş yoldaşları, onun əsgərləri hamısı gəlib o qədər ağız dolusu danışdı ki, dedim ay oğlu, mən bilirəm, onsuz da mənim balam qəhrəmandı. Mən bilirəm ki, o çox saf idi ki, o bir əskərinə görə o heç birisi getməyən yerdə o dedi ki, mən gedəcəm. Mən gedib qutaracam. Halbuki öz əskərlərini sərgiyə salıb yatdı ki, siz buradan tərpənməyin. Başqa komandanın əskərlərini qutatmaq üçün özünü qabağa atdı, getdi. O erməni postlarını dağıdı ki, mən gedim o əskərimi qutadım. Bu əskəri, haddasa o, bilməm, yevaqdan o əskərdə. Onu qutatmaq üçün özünü verib qabağa, onu qutadıb gətirib, orada onu arxadan vurublar, snayperdə. Mənim oğlum
Füzuli, Cebrail, ondan sonralarım Hoca ben, Şuşa'ya kimi gidip, demeli bu, bazı yerler var, demeli burada medalları var onun. Her da olupsa medallar var. Yani ben onu öyle böyle de demirəm, Şuşa'ya kimi gedən xüsusi təyinatlı keşfatçısı olubdur. Mən öz oğlumdan fəxr edirəm. Belə fəxr edirəm ki, o kənddə də olsa, kənddə də olsa seçilən oğlanlardan biri idi. Onu mən 3-cü, 4-cü sinifdən ta əskərə gedirəm kimi idmanla məşğul edirəm. Güdəyə gedirdi, qaydasız döyüşlərdə olubdur. Bakıda ikinci yere çıktı Mübazi İbrahim'in onun neyində? Anım günlüğü. Anım günlüğü olmuş İrman'da o ikinci yere çıkıp medallı tertip olmuştu. Ondan ben hemşe fərq eləmişim. İndi de fərq eləyirəm. İndi de fərq eləyirəm. Acı da olsa fərq eləyirəm. Sağ olsun. Anasının, atasının bacılarına baş aşağı eləmişdi. Həm meşe bütün döyüşçü yoldaş, öz döyüşçü olurdu, keşfetçi döyüşçü olurdu. Döyüşçü yoldaşlar bundan el ağız dolusu danışırlar ki, ben özüm gururlandım, özüm fəxr edirəm. Toyuna 20 gün kalmadı, vəfat elədi. Şehit oldu. Toyuna 20 gün kalmış. Ona arzular büyüdü, çok çok. Mən istərdim ki, sözü vətənpərvər şairəmiz Nəsibə xanıma verək. Nəsibə xanım bilirik ki, çox vətənpərvər, mahnıları yazıbdı, yəni kitablar, bir çox kitabların müəllifidir və bugün də o sizin ocağınıza öz hədiyyəsi ilə gəlibdi. Öz də müəllifi olduğu kitabı sizə təqdim eləməyə gətiribdi. Buyurun Nəsibə xanım, siz öz sözünüzü deyin. Hər kəs öz boynuna düşən işi yerinə yetirir. Mən də bu 44 günlük müharibədə 44 nəğmə, 44 rəy adlı bir kitab qoydum ortaya, Qarabağ nəğmələrim. Orada şəhidlərimizə həsr olunmuş mahnılar var idi, qazilərimizə. Şəhid anası mahnısını ilk dəfə mən qoydum ortaya. Gülyana xanım Məmmədova oxudu, Respublikan və Özbəkistan xalq artisti. İndi də yəni bütün şəhidlərimizə gücümüz çatan qədər şeirdimi, mahnını ithaf eləyirik. Yeni kitabım nəşrdən çıxıb, Vətən aşiqləriyik. Bu kitabda da Turan balamıza bir şeir var. İndi oxuyacağım onu sizin üçün. Bu şeiri də sağ olsun vətənpərvər, qeyrətli bəstəkar müğənnimiz Ruslan Səfəroğlu bəstəliyibdir. Doğuldun baharda, coşanda sellər. Ruhunu oxşadı çiçəklər, güllər. Dədəm Qorqud verdi Turan adını, boyunu boyladı qəhrəman ellər. Anan arzuladı toyunu sənin, atan sevələdi boyunu sənin. Sevdiyin gözəllə peyman eylədin, dedin yaşadacaq soyumu mənim. Qəhrəman övladım, mənim ər oğlum, Turanım, qeyrətlim, igid nər oğlum. Vətənin dar günü cəhpəyə getdin, göstərdim sücayət, min hünər oğlum. Canı qurban dedi torpağa, daşa, yaşasın Qarabağ, yaşasın Şuşa. Bürünüb üç rəngli bayrağa balam, yazdırdı adını vətənlə qoşa. Yoxluğunla könlümü yandırırsan, yaxırsan, dönüb qara buluda yanaqlardan axırsan, bəzən şimşəklər kimi varlığımda çaxırsan, bəzən də günəş olub gülümsəyib baxırsan, yoxluğunla könlümü yandırırsan, yaxırsan, dönüb qara buluda yanaqlardan axırsan. Allah rəhmət eləsin şəhid balamızı, Turanımızı. Bəzən gülürəm, gülsən bilə, məsəl üçün içimdə o his, hər nəfəsimdə qardaşım var, hər nəfəsimdə Turanım var. Çünki o qədər yaxşı bir qardaş olub ki, onun üçün. Məsəl üçün, siz deyirsiniz ki, nə xatirə qalıb, hər bir şey bir xatirədir. Qapıdan içəri girəndə, məsəl üçün, hər bir şey. Bəzən heç kəsə deyə bilməyən o qədər xatirələr var ki, insan deyə bilmir. İnsan yəni bu qədər bir işinə sadiq, bir işinə vicdanlı, duyarlı olar. Yəni, hər
Her hərbiçi də onu eləməz, hər oğul da onu eləməz. Yəni, Tural hər şeyin ciddiyyətinə varıb bu yola baş qoyubdu. Turan haqqında nə qədər danışsam az olar. O qədər xatirələrimiz var ki, insanın müəyyən yaşa qədər yəni, arxa dayağı atası, anası olur. Yəni, bu hamı da elədir. Ailə qurduqdan sonra artıq onun həyat yoldaşı olur, onun arxa dayağı. Mənim də arxam dayağım Turan idi. Mən həmişə bir sözü deyirdi, fəxr elə deyirdi məndən. Söz təyinatlı da işdirdi deyə, deyirdi fəxr elə. Sənin sevdiyin deyirdi, o vaxtı nişanlıydıq deyirdi, sənin nişanlın elə-belə yerdə işləmirik deyirdi. Həmişə öz işinlə belə fəxr eləyirdi, özü o qədər sevirdi ki, hərbini. Heç vaxt orada olan gizlilikləri belə məndən bölüşməzdi. Deyirdim, onsuz da mən səndən fəxr eləyirdim. Sən orada işləsən də, işləməsən də nəyə görə fəxr eləyirəm? Çünki güvənərək əlini tutduğum, inanarak əlini tutduğum bir həyat yoldaşım idi. Hər zaman arxamı yasladığım, çəkinmədən hər bir şeyi Turanla bölüşürdüm. Hər bir şey, elə bir şey yox idi ki, bizim aramızda gizli qalsın. 9 il sevmişik, bəlkə desəm inanmazsız. O 9 il ərzində heç biz küsülü qalmamışıq, heç vaxt. Nə mən bacarmazdım, nə Turan bacarmazdı. Heç vaxt bizim küsülüyümüz olmayıb, heç vaxt. Mən istəyərdim yenə də sözü vətənpərvər şairəmiz Nəsibə xanıma verək. Şəhidlərimizlə, qazilərimizlə öyünürük, vətən torpağını alan igidlərimizi həmişə əziz tuturuq, başımızın tacıdır. Var olsun bizim prezidentimiz ki, dəmir yumruğu bir yerə vurdu. Torpaqlarımız alındı, namusumuz, qeyrətimiz... Hər şeyimiz özümüzə qaytarıldı. Mən fəxr eləyirəm belə analarımızla, əllərindən öpürəm. Başımız ucadır, başımız ucadır. Mən şeirimin birində yazmışam ki, torpaq dedi, bayraq dedi yenilməyən ordum bizə. Hilalımız nur payladı ulduzu ilə ömrümüzə. Vətən döndü Gürüstana, yağları qovdu ordum. Gözün aydın olsun, ana, azadlığa çıxdı yurdum. Azadlığa çıxdı yurdum. Bizim belə gözəl qızlarımız var, analarımız var. Yenə oğullarımız da olacaq, yenə bizim hər igidlərimiz olacaq. Yenə turanlarımız olacaq, turanlarımız olacaq, poladlarımız olacaq. Bu vətən, bu torpaq onların çiynində yaşayacaq. Mən şəhid atamızı gözəl başa düşürəm, amma onun qürurunu da başa düşürəm. Görürsünüz, şəhid balamızın şəklini üç rəngli bayrağımızla yaxamızdan asmışıq. Bu hər yerdə belədir. Yaşasın bayrağımız, yaşasın torpağımız deyə biz övladlarımızı qurban verdik. Azərbaycan Vətən Müharibəsi Vətən Araşdırmaya Birliyinin Füzuli Rıza Qüliyevin adından Zəqitala Şöbəsinin sədri Elçin Aralıboya bu tədbirə iştirak edəm. Biz Tərdan Adaşa anamıza deyirək, o sizin balanız deyil, o bizim də balamızdır. Siz fikirləşməyin ki, tək, onlar bizim də evladımız, bizim də sağımız, solumuzdur. Sözüm ona gətirirəm ki, bizim cəmiyyətin Zafar Ordeni medalını sizə təqdim edirəm. Doğuldum baharda, coşan da seller. Ruhumu oxşadı, çiçəklər güllər. Dədəm Qorqud verdi, Turan adını. Boyunu boyladı, qəhrəman eller. Canı qurban dedi, torpağa daşa. Yaşasın Qarabağ, yaşasın Şuşa. Bürünüb üç rəngli bayrağa balam. Yazdırdı adını, yazdırdı qoşa.